Hər vaxtınız xeyirli olsun, hörmətli kanal izləyiciləri. Xırdalanda məktəbə dayanacağa yaxın belə bir 3 otaqlı həyət evi satışdadır. Ev tam təmirli vəziyyətdədir. Evin də torpağında sənədləri tam qaydasındadır. Bura həyəti və həyətinə iki maşın rahatlıqla yerləşir. Kommunal xətlərin hər biri çəkilib, sayğacların hər biri qoyulubdur. Kanalizasiya sistemi mərkəzidir. Həyəti göründüyü kimi naves vurulub. Darvaza və darvazanın da üstündə göründüyü kimi dəmir barmaqlılar vurulubdur. Bura həyəti, indi isə evin içi ilə tanış olaq. Evə daxil olduqda belə bir geniş dəhlizi. Burada qarşımızda bax mətbəx yerləşir. Mətbəx mebelləri də göründüyü kimi düzülübdür. Pəncərəsi də yola baxır. Yəni qarşısı kəsilməyibdir. Pəncərənin bura isə hamam otağıdır. Metlaq kafeldir, aksarların da hər biri qoyulubdur. Döşəməsi laminatdır, otaqlar genişdir, işıqlıdır. Bura bir yataq otağıdır. Belə bir yataq otağı, kombi sistem qeyd etdiyim kimi hər bir otağa çəkilir. Pəncərə də gördüyünüz kimi dəmir barmaqlardır və yola baxır. Otaqların hər birinin qapısı, pəncərəsi yola baxır. Qapılar da göründüyü kimi dəhlizə açılır. Evin Wi-Fi, yəni internet xətti də var. Bura ikinci bir yataq otağıdır. Buranın da pəncərəsi görüldüyü kimi baxın yola baxır və dəmir barmaqlılar da vurulub. Genişdir otaqlar, işıqlıdır, tam təmirli vəziyyətdədir. Qeyd etdim ki, evin də torpağın da sənədləri tam qaydasında notarial qaydada alqı-satqıya gediləcək. Bura isə zal otağıdır. Kifayət qədər geniş bir zal otağıdır. Evin başlanğıc qiyməti 93 92 min, 92 min manat deyilir. Real alıcıya endirim olunacaqdır.